22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Bu videoda sizə Qarabağdakı son durumla bağlı ən maraqlı məlumatları çatdıracaq. Bildiyimiz kimi, son vaxtlar yeni müharibə ilə bağlı fikirlər səsləndirilir. Biz vətən müharibəsindən əvvəl təqdim etdiyimiz videolarda sizə müharibənin başlayacağı haqda dəfələrlə məlumat vermişdik. Və həqiqətən də sentyabrın 27-sində müharibə başlamışdı. Bu videomuzda da yeni müharibə ilə bağlı ən dəqiq məlumatı verəcəyik. Hadisələrdən xəbər tutmaq üçün videonu diqqətlə və sona qədər izləyin. Biz yalnız həqiqəti çatdırırıq. Uzun müddətdir susqun olan Ermənistan bugün müharibə anonsu verib. Nəhayət ki, düşmən öz mahiyyətini ortaya qoyaraq müharibəyə hazırlaşmaq lazım olduğunu bildirib. Axar az xəbər verir ki, Ermənistan Müdafiə Nazirinin müavini Arman Sərkisyan yeni açıqlama ilə çıxış edib. O deyib, Ermənistan müharibəyə hazır olmalıdır. Müharibə olacağı təqdirdə Ermənistan dövləti bütün lazımi tədbirləri görəcək. Son 30 ildəki tarixə nəzərə alsaq, biz müharibəyə hər an hazır olmalıyıq. Sitatın sonu. Bildiyimiz kimi, Azərbaycan ordusunun hərbi təlimlərinə start verilib. Bu, vətən müharibəsindən sonra həyata keçirilən ilk geniş miqyaslı təlimdir. Belə ki, təlimə 10.000 nəfərlik şəxsi heyət cəlb olunub. Maraqlıdır, təkrar hərbi təlimlərin başlanması hansı zərurətdən doğdu? Qarabağda antiterror əməliyyatı aparıla bilər. Mövzu barədə danışan ehtiyatda olan polkovnik Şair Ramaldanov qeyd edib ki, Azərbaycan ordusunun apardığı təlimlər plan xarakterlidir. Müharibəyə qədər də Azərbaycan ordusu mütəmadi olaraq 20 miqyaslı təlimlər həyata keçirirdi. Onların ssenarisi Azərbaycanın işğal edilmiş torpaqlarının azad edilməsi ilə bağlı idi. Lakin artıq işğalçı qüvvələr darmadağın edilib və ərazi bütövlüyü bərpa olunub. İndi isə biz ordumuzun döyüş potensialını qaldırmaq üçün plan proqram üzrə nəzərdə tutulmuş tədbirlər həyata keçiririk. Bu təlimlərin məqsədi təlim iştirakçılarının öz vəzifə borclarını yerinə yetirmələrində keyfiyyəti yüksəltmək, ordunu təkmilləşdirməkdir. Hazırda Azərbaycan ordusu xırda qruplarla təşkil edilə biləcək digər təxribatların qarşısını almaq niyyətindədir. Hərbi ekspert diqqətə çatdırıb ki, məkri yollara əl atan bəzi terrorçu qüvvələr revanşist fikirlərdən təxribat törətmək niyyətlərindən hələ də əl çəkməyiblər. Ona görə də bütün vəziyyət və şəraiti nəzərə alaraq baş verə biləcək terrorçuluq fəaliyyətinin qarşısını almaq üçün Azərbaycan ordusu öz döyüş potensialını yüksəltdi. Ümumiyyətlə, bütün təlimlər orduların antiterror əməliyyatına bağlı olur. Ona görə təbiidir ki, Azərbaycan da öz təlimlərini terrorçuluğa qarşı mübarizəyə yönəldib. Bu ssenaridə hər kəs öz vəzifəsini yerinə yetirir. Döyüş hazırlığının yüksək səviyyədə olmalıdır. General Yaşar Aydəmirov isə deyib ki, müharibədən sonra bu cür taktiki təlimlər labüddür. Çünki pilotsuz uçuş aparatlarının istifadəsində müəyyən texniki yeniliklər var. Eyni zamanda müharibədən sonra qazanılmış müəyyən təcrübə bu yeniliklər fonunda daha da inkişaf etdirilməlidir. Yeniliklər fonunda müharibədə qazanılan təcrübələr daha da təkmilləşdirilməlidir. Bu cür təlimlər həm də digər qoşun növlərinin özünü təsdiqləməsi üçün keçirilir. Yəni, təlimlərdə digər qoşun növlərinin iştirakı ilə keçiriləcək təlimlərlə daha hansı nəticələr qazanmaq olar? Təlimə qoşulan qüvvələrdə ştatlarda hansı dəyişikliklər edilməlidir? Bunlar araşdırılacaq. Əldə edilmiş nəticələri daha da irəliyə aparmaq üçün bu kimi təlimlər mütləqdir. Ermənilər oturan yerlərdə, meşələrdə müəyyən silahlı dəstələr var. Biz hər bir vəziyyətə hazır olmalıyıq. Elə etməliyik ki, onlar özləri əllərini qaldırıb qalan yaşayış məntəqələrini qaytarsınlar. Onlar son dövrlər sarsaq-sarsaq müşavirələr keçirirlər. Deyirlər ki, vaxtilə Azərbaycandan gedən ermənilərə Xocavənddə evlər tikəcək. Bundan başqa, keçmiş qondarma rejimin qondarma bayrağını götürüb Xankəndinin ortasından keçirlər. Yəqin bu kimi əməlləri birdəfəlik susturmaq üçün bu işlər hazırlanır. Dəfələrə mediada, mətbuatda da gedib ki, ermənilər bir neçə dəfə Azərbaycanın xəbəri olmadan mülki insanların əlini silah verərək Ermənistandan Qarabağa göndərir. Bu kimi hallara nəzarət etmək üçün addımlar atıla bilər. Zəngəzur dəhlizinin açılmasını tezləşdirmək üçün də müəyyən məsələlər izlənilməlidir. Bugünkü vəziyyət elədir ki, hələ də Azərbaycan ərazisində terrorçular qalır. Qanunsuz hərbi birləşmələri susturub yerinə oturtmaq üçün hər an hər şeyə hazır olmalıyıq. Antiterror əməliyyatlarına ancaq Azərbaycan ordusu və digər güc strukturlarının xüsusi təyinatlıları birgə keçirə bilər. Statın sonu indi isə antiterror təlimlərinin hədəfi barədə danışaq. Bugün 10.000 əsgər kazarmaları tərk edir. 100-dən çox texnika, 200-ə qədər artilleriya, 30-a qədər döyüş təyyarəsi və PUA-ların iştirakı ilə antiterror təlimləri başlayır. Məqsəd dağlıq meşə və çətin relyefli ərazilərdə ümumi qoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşmasını məşq etməkdir.
diqqət çəkən məqamlarlara nəzər yetirək. 44 günlük müharibədən sonra ordunun ilk geniş miqyaslı hərbi təlimlər keçirməsi. Döyüş başa çatıb və 4 aylıq fasilədən sonra ordunun hazırlıq vəziyyəti yoxlanılır. Bütün növ qoşun növlərinin fikrinin əməliyyat taktiki gedişlərinin uyğunlaşdırılması. Bundan sonra ordunun əməliyyat taktikası xüsusi təyinatlılarla koordinasiya üzərində qurulur. Terrorçu dəstələr, həmçinin qanunsuz silahlı qruplaşmalara qarşı mübarizə və antiterror əməliyyatları. Qarabağ münaqişəsi həll edilib. Azərbaycanın qonşu ölkələrə qarşı hərbi iddiası yoxdur. Hədəf taxtasında ölkə daxilindəki qanunsuz silahlı birləşmələr və terrorçu qruplaşmalardır. Bəs əsas hədəf nədir? Qarabağdakı terrorçu qruplaşmaların çıxarılması tələbini masada daha güclü şəkildə irəli sürmək və danışıqlarla həll edilmirsə, mümkün antiterror əməliyyatının keçirilməsi. Burada iki məqam xüsusilə önəmlidir. Bir təlimlərin hədəfi qanunsuz silahlı qruplaşmalarla mübarizə və antiterror əməliyyatı rəsmi Bakının Azərbaycanın ərazi bütövlüyü təmin edilib. Qarabağdakı silahlı qruplaşmalar qanunsuzdur və onlara qarşı addımlar antiterror xarakteri daşıyacaq mövqeyinin hərbi müstəvidə nümayiş etdirilməsidir. 2. Masada istəyimizə nail olmasaq, antiterror əməliyyatı Xankəndidə yox, erməni silahlı birləşmələrin Azərbaycan ordusu ilə üzbəüz dayandığı ətraf ərazilərdə keçirilə bilər və bu hususlara qəti mövqe nümayiş etdirmək məqsədi daşıyacaq. Putinin Əliyevə zənginin arxasındakı səbəblərdən biri də məhz bu təlimlər idi. Ruslar məsələlərin masada həllində maraqlıdır və bununla həm vaxt qazanır, həm də sülhməramlı imicini qorumağa çalışırlar. Görünən odur ki, bugündən başlayan təlimlər heç də sıradan deyil. Çox güman ki, 10 minlik qoşunun bu təlimləri növbəti aylarda Qarabağda baş tuta biləcək antiterror əməliyyatlarında zəfərlə nəticələnəcək. Bəzi mənbələr aprel ayında antiterror əməliyyatlarının olacağını ehtimal edirlər. Hələlik isə bu barədə dəqiq məlumat yoxdur. Amma görünən odur ki, ordumuz hansısa əməliyyatları icra etməyə hazırlaşır. Dəyərli izləyicilər, proseslərin davamını növbəti videolarımızda təqdim edəcək. Videolarımızı izləmək üçün kanala abunə ola bilərsiniz. Qarabağ Azərbaycandır. Sağlıqla qalın.